heç 30 qəpik olmağından xəbərim yoxdur ki, 30 qəpik olubdur. Cəmaatın vəziyyəti yaxşıdır. Bu, belə bir ölkədə, varlı dövlətdə yaşayırıq. Belə bir hökumət, belə bir halda qalxmağı düzgündür. Çox pis. Bu ölkədə yaşamaq üçün avtobus da pulsuz olmalıdır, metro da pulsuz olmalıdır, su da pulsuz olmalıdır, çörək də pulsuz olmalıdır, hər bir şey pulsuz olmalıdır. Xalqın pulun yerlər, hər gündə bu qiymətlər qalxır, produktdan xəbərləri var deyə yəqin ki. Yəqin ki, produktdan xəbər. Hər gün produkt qalxır, hər gün qalxır. Yəni, desəm çox söz deyərəm, amma istəmirəm deyə. Münasibətimlə mənim bildirəcəyim sözlə görə nəsə dəyişəcək? Heç kim onunla razı deyil. Yəni ki, bugünkü verilən maaşdan işçilə gəlsən, sənə alsam sən iş yox, gücü yox. Marşrut da gedə qalxır, hər yerdə marşrutla metrona gəlirsən. Əlbəttə ki, narazı. Bahalaşdırıblar? Hə. Niyə? Nə bilim, belə bahalaşdırıblar da. Yaxşı münasibət desəm, xoşunuza gələr. Əlbəttə ki, pisdir. Aydın, məndə olan məlumata görə biz bəzi pribaltik ölkələri, yəni nəqliyyatı pulsuz eləyirlər, bunlar hələ pulu artırırlar. Hələ 20 qəpik normal idi, həsən cəmatın əmək haqqısı artsa, ona uyğun artırsa eləyirlər, normal olardı. Yəni adam var, onun üçün 6 manat, 10 manat böyük puldur. Nasibətin belə çox ölkələrə baxanda Azərbaycanda ucuzdur. Səhər-səhərdə xəbərlərdə verdilər ki, Türkiyədən həm nə qədər, Avropada vabşı baxadır. Prosta ki, salyarka qalxmayıb, dizel qalxmayıb, o biraz belə adama qəribə gəl. Ki, dizel qalxmaya, niyə gedişə qalxır, bir dənə o ardısa qəribə gəl. Belə ancaq normaldır. Qazancı olsa lap əyəli, məsələ biləsində də qazancı yoxdur. Bugünkü gündə yəni, əhalinin maddi rifahını nəzər alsaq, yəni gediş haqqı mən elə biləm artırılıb. Yəni əhalini nəzər alsaq, bugünkü gündə çoxdur. 20 köpük mən elə biləm yaxşıdır. Qaydasına salmaq olar. Münasibətimiz əlbəttə ki, pis. Aşağı olması lazım idi, yəni qalxması. Yəni getdikcə hər şey, necə deyim, bahalaşır. Belə aşağı olması 20 qəpik yəni münasib idi. Çoxdur, çoxdur. Heç olmalıdır? Bahadır. Çox adam deyil, normaldır. Normal deyil, bahadır. Bahadır. Çox pis. Cəmaat takıda vəziyyəti o kimdə gərgindir. Mən onu deyə bilərim ki, cəmaat tak kasıblıqdan bir bası nə 30 köpük, əlbəttə 20 köpüyünün qalsın. Çox pis. Aşağı olmalıdır, əlbəttə. Bir gözəl dövlətdə yaşayırıq. Aşağı olmalıdır. Hər şeyimiz var. Əlbəttə qiymət aşağı olmalıdır. Heç yaxşı olmaz. İş yerləri yox, maaş zəif. Çoxdur da, elə olmaz axı. 20 qəpik idi, yaxşı idi. 30 köpük əlbəttə çoxdur. Heç haqqın 30 qəpik olmasına münasibətiniz necədir? Üzr istəyirəm, içkiliyəm mən.